Axşamınız xeyir olsun, əziz və hörmətli izləyicilər, hər birinizi salamlayıram. Allah sizlərdən daimi razı olsun ki, xeyriyyə işlərimizin davam etməsi üçün əlinizdən gələni edirsiniz. Bilirsiniz, əziz qardaşlar, əziz bacılar, xeyriyyə işlərimiz neçə ildir davam edir, neçə illər ərzində nə qədər imkansız insanlara yardımlar etmişik. Biz dünən axşam, bir gün bundan qabaq daha doğrusu, imkansız insanlardan birini də aradıq, axtardıq və tapdıq. Bu insanlardan biri də Möminə anamız, Mahirə anamızdır. Anamızın vəziyyəti çox acınacaqlıdır. Həm doğanışığı, həm də evinin şəraiti. Düzdür, hələ ki bizim heç bir imkanımız yoxdur ki, ananın şəraitinə hər hansısa bir köməklik edək. Özünüz bilirsiniz, əlimizdə neçə dənə tikil işləri var. Yəni, Beyləqan rayonunun Qəhrəmanlar qəsəbəsində şəhid Toğrul qardaşın evinin tikintisinə başlamışıq. Kətəparaq kənd sakini Səbuhu qardaşın evini yekunlaşdırmaq üzrəyi və bundan sonra da bir evimiz, deməli, tikintisi nəzərdə tutulub. Əvvəlcədən bunu bilirsiniz, yardım edənlər də bu barədə öz fikrini bildirib, həm də öz yardımını yollayacaq və digər işlərimiz. Yəni, Mahirə anıya o yüzdən hələ ki imkanımız yoxdur. Gələcəkdə nəsə olmuş olarsa belə, olmuş olarsa, tək ki olsun imkanımız, tək ki Allah bizə, ay yaşı, biləcə yaxın gəl, o qədər imkan yetirsin ki, biz elə hər gün bir evsizə ev tikək. Bunu istəməyən yəqin ki, ağızsız adam olar. Biz də bunu istəyirik, amma hələ ki bu imkanımız yoxdur. Yəni, biz maksimum il ərzində 4-5 ailənin evinin tikilməsini çatdıra bildik. Özünüz də bilirsiniz, çətin bir dövrdür. Yardımlarımızın 95% Rusiyadan gəlir. Rusiyada da məlum məsələdir, müharibə gedir. Yəni, müharibə ilə bağlı Rusiya iqtisadiyyatında geriləmə gedir. Bizə yardım edən insanların nəinki maddi durumu aşağıdır ilə özlərinin bu dəqiqə yaşayışı riskdir. Hər an Allah göstərməsin, hər şey başlarına gələ bilər. Allah bu günü yaşatmasın millətimizə. Amma Mahirə ana, buna baxmayaraq, bu risklərə baxmayaraq, çətinliklərə baxmayaraq, yenə o qardaşlar öz çörəyini bölürlər ehtiyacı olan insanlara. İndi bugün biz, əziz dostlar, yenə sağ olsun qardaşlarımız, böyük ailəmiz var olsun, yenə bizi əliboş qaytarmadılar. Mən təşəkkürümü Mahirə anadan çox, bəlkə də mən bildirirəm. Ona görə bildirirəm ki, hansı qapıya getmişəmsə, hansı ünvana getmişəmsə, kimə müraciət etmişəmsə, qardaşlar, bacılar əlimizi boş qaytarmayıbdır. Ona görə mən ən çox təşəkkürümü, yəni yardım olunan insanlardan qat-qat çox mən bildirirəm ki, yəni əlim boş qayıtmadı. Sabah Mahirə ana mənə zəh vura bilərdi ki, nə oldu, imkan olmadı mı gəlməyə? Onda mən usanardım ki, bəli, imkan olmadı, yardım göndərilmədi. Yenə deyirəm, bax, bunu, bu yardımları edənlər, hər biri Allaha and olsun ki, uşağının, ailəsinin büdcəsindən kəsib göndərir. Təbii ki, bunu Allah əvəzin verən Allahdır. O insanlar da elə böyük əksəriyyətli, bəlkə mənə deyərdim, elə hamısı, sizin kimi namaz əhlidir, Allaha inanan, Allahın Quranını, Allahın kitabını oxuyub və onlar gözəl başa düşür. Bilirlər ki, verən əldən Allah Taala heç vaxt kəsməz. Allah ruzini heç vaxtı azaltmaz. Əlbəttə. Deməli, Mahirə ana, inşallah söz verəcəm sizə. Kifayət qədər vaxtımız da var, öz fikrinizi çatdıracaqsınız. Biz bu günlərim sizə 50 manatlıq ərzaq paketi gətirmişik. Şirxan marketdən ərzaq alıb gətirmişik. İndi biraz içəri qaranlıqdır. Kameraya düşməyə bilər. Gör, imkan var, sağ götür. Yoxsa elə Mahirə ana özü baxsın, təsdiqləsin. Deməli, Mahirə ana, bunun vəsaitini bizim gözəl qardaşımız, biraz geridən dur, şey, stökanı sal.
Çin'de yaşayan kardeşimiz var, Kenan kardeşimizdi, mümin kardeşimizdi, ibadet ehlidi. Allah her gün Allah'a ibadet eden, her gün namazını vakti vaktinde kılıp Allah'tan dua eden, milletimiz için, halkımız için, dünyamız için her zaman Allah'a yalvarıp Allah'tan emin-amanlık olmanın, Allah'tan her zaman ihtiyacı olan insanların ruzisini verilmesini isteyen kardeşimizdi. O kardeşin yüreğine kurban olum. Allah Amin. Onu var eylesin. Amin. Uca Allah Kenan kardeş seni hiçbir zaman Amin. Çetin bir duruma koymasın. Ve diğer Kenan kardeşimiz kimi kardeşlerimiz da var olsunlar. Onlar da desteği olublar. Ümumilikdə 10 nəfərin maddi desteği olubdu. Deməli, Mahri Ana 5500 rubl 115 Azərbaycan manatı ümumilikdə yardım gəlibdir. Onun 50 manatını Kenan qardaş göndərmişdi. Ərzaq alıb gətirdi. Yerdə qalanını isə 186 manatını isə pul şəklində verəcək. Deməli, bunlar kimlərdir? Allah hər birindən razı olsun. İlk maddi dəstəyimizi Şəmkirli bacımız yollayıbdır. 1000 rubl. Növbəti 1000 rubl Ordubad rayonunun Dəsnə kəndindən qardaşımız. Növbəti 500 rubl Seyid Mirqəfər əmimiz namaz əhlidir. Allah axsaqqallıqdan, böyüklükdən əski eləməsin. Saatlı rayonunun Seyidlər kənd sakinidir. Var olsun, hər zaman yanımızdadır, hər zaman səsimizə səs verir. Var o Seyid əmi. 500 rublunu Murmanskidən Şəmkirli Mail qardaşımız yolluyub. 1000 rublunu Nijni Novqorod şəhərindən Cəlləbat rayonunun Üstəpək kənd sakini mömin qardaşımızdır. Kərbəlayı qardaşımızdır. Allah var eləsin. Allah hər bir zaman çörəyini bol etsin. Qeyd elədim, 50 manatın Kənan qardaşımız, 15 manatını adını çəkilməsini istəməyən bir Allah bəndəsi, 500 rublunu İlqar Əmiraslanov və 50 manatını ilə bizim proyektdə ilk dəfədir. Bu da bir qismətdir, əziz dostlar. Bu da bir yenilikdir. Hələ bizim proyektdə heç vaxtı Polşadan yardım gəlməmişdi. Bax, bu da Mahirə ananın necə deyərlər qismətidir ki, bu layihə bu 5 ilə yaxın bir müddətdir ki, Polşadan yardım gəlmirdi. İlk dəfədir ki, bizim gözəl qardaşımız, elə mən onun danışığından hiss etdim ki, elə qardaş da namaz əhlidir. Var olsun. Polşadan qardaşımız ümumilikdə 60 manat yollamışdı. 50 manatını sizə yollamışdı Mahirə ana. Sağ olun. Allah razı olsun. Təşəkkürümü bildirirəm. Sağ olun. Təşəkkür edirəm. Öncə Allaha, sonra onlara. Allah razı olsun hamısından göndərənlər, ya da salanlar sizlərdən də. Bu proyektdə kim iştirak edirsə onlara da. Rəbbim daima hər yerdə sizi qorusun. Bundan da uca yerlərə çatdırsın sizi. Allah gözəl yerlərə çatdırsın. Allah gözəl insanlar çatsın yolunuzun üstünə. Nə bilim, bizi sevindirən Allah sevindirsin. Nə deyə bilərəm ki, dualarım gecə gündüz sizinləndir, sizin üçündür. Allah her yerdə qorusun sizi, yolda, izdə, ailənizi, yaxınlarınızı, əzizlərinizi, qalanlarınıza, can sağı ölənlərinizi Allah uca yaradan Allah rəhmət eləsin. Təşəkkür edirəm. Ayrı hala qeyd elədim kimi. Sağ ol. Deməli, 5500 rubl idi ümumilikdə. 115 manat vəsait. Yəni 115-in də 50-si ərzağa verilib, yerdə qalan isə pul şəklində sizə verilib. Allah razı olsun. Ümumilikdə qatın versin. Ümumilikdə təkrar edirəm əziz dostlar. Ümumilikdə bax ərzaqla bir yerdə ümumilikdə 5500 rubl 115 manat pul gəlmişdi. Onun 50-sini ərzağa verib yerdə qalanını Mahirə anaya nəqd şəkildə verdik ki, inşallah Mahirə ana da necə deyirlər? Allah hamının qapısını, bəli, gözəl qapılar açsın üzünə. Allah can sağ versin. Gələn ayaqlarınız var olsun. Xətadan, bəladan uzaq olun. O göndərənlərin də hamısını bir-bir təşəkkür edirəm. Allah razı olsun. Gözəl Musa qardaşımızın nədənsə marağı var. Elə bizdə vaxtımız var. O elə tamaşaçılarımız da görsün. Mahirə ana, biraz adam sizini bunu bir tutma da ola bilsin, boğa bilərik. Amma bizi səhv başa düşməsin tamaşaçılarımız. Çünki tamaşaçımız da, izləyicimiz də elə Kənan qardaş da görsün ki, biz onu göndərdik, pula nə almışıq. 1 kiloqram bahalı düyü, yəni plov düyüküdür. 1 kiloqram yumru düyüdür. 1 kilo 800 qram kəllə qəndin doğranmışı, 250 qramlıq saydı. 1 kiloqram qereçka, 1 litr duru yağ. Deməli,
2 kilo yarım yağdır, eridilmiş yağ, 1 kilogram şeker tozu. Peçenli vaflidir. Bunlar bu da kuruldu. Yəqin şirxan edə bilər ki, evdə uşaq var. Yaxşı. Bu uşaq da oldu. Makaronlarımızdan çeşit çeşit. Sağ ol. 3 çeşiddə yarım kiloqramlı makaronlardır. Duzdur. Bax, bu Allahın bərəkətidir. Tamatdır. Bir ədəd qovrulma bərməşi və 1 kiloqram mərciməzdir. Evet. Yani hamısı gündelik tələbat olunan, ehtiyac olunan məhsullardır. Allah razı olsun. Amin inşallah. Allah bir daha sizden razı olsun. Hamıdan, proyekti bu işte iştirak edənlere, ne bileyim, kurban olum Allah, həmişə karşınıza yaxşı insanlar çıxarsın. Allah ruzunuzu bol eləsin. Allah sizi neyinim necə eləyim deməyə qoymasın. Təşəkkürümü bildirirəm. Allah sizdən razı olsun. Gecə gündüz dualarım sizinlə. Çox sağ ol. Biz də çox şad olduq. Çox sevindik ki, əziz dostlar, belə bir möminə anamızı boş qaytarmadı. Mümkün olmayan iş idi ki bu. Çünki siz hər gün 5 dəfə Allahdan yardım istəyirsiniz. Allaha yalnız və yalnız Rəbbimə dua edib ondan kömək istəyirsiniz. O da heç bir zaman sizə öncə uca yaradan, sonra bizlər. Təşəkkür edirəm. Hər şey eləyən Allahdır. Çox sağ ol, Mahirə ana. Gecən xeyrə qalsın. Çəkilişimiz birbaşa efirə gedir. Montaj olunmur. Ona görə də maksimum bizim 11 dəqiqə 40 saniyə vaxtımız var. Bunu da bitirdik. Çox sağ ol, Mahirə ana. Allah sizdən razı olsun. Sağ ol.